Coronavirus. Ve giderek daha çok can alıyor. Koronavirüs. This is a global pandemic. Covid-19 hastalığı Quarantine. Herkes başa düşməlidir ki, dünya yeni dövrə qədəm qoyur. Sadəcə startup ekosistemi dəyişmir. Bütün dünyada biznes, bütün yaşayış tərzi dəyişir. Pandemiya dövrünün startuplara təsiri iki tərəfli oldu. Bəzi startuplara çox ciddi mənfi təsirləri oldu, bəzi startuplara müsbət təsirləri oldu. Bu sektorlara görə dəyişir. Və belə çətin vaxtlarda, belə qlobal problemlər olanda hamımız bilirik ki, investment məsələləri dayanır. Çünki investorlar belə gələcək haqqında net, aydın şəkildə vəziyyətin nə olacağını görmədiyi zaman invest eləməyi biraz azaldırlar. Aktivləşən startuplar arasında birinci növbədə sağlıq sektoru ilə əlaqəli Meditech dediyimiz startuplardır. Hansı ki, insanlar artıq bu şeylərə daha diqqətlə yanaşmağa başlayır. Ondan sonra sağlıqlı qidalanma ilə əlaqəli startuplar çox aktivləşir bu dönəmdə. Və təbii ki, bu delivery biznesləri eyni şəkildə, hansı ki, bu ola bilər supermarketlərdən evə alış-verişin gətirilməyi və yaxud da qida deliverisi. Bizneslərin böhranı investisiyaların dövr etməsindən azaldıb. Belə ki, 2016-2018-ci illərdə 3 trilyon dollar həcmində dəyər yaradan startup ekosistemində gerilənmə müşahidə edilir. Böhranı fürsətə çevirən startuplar olsa da, ümumi həcmdə yeni sahibkarların gəlirlərində geriləmə var. Ən çox eniş venture sərmayələrdə hiss edilir. Pandemiyanın ilk 3 ayında Çində bu növ kapitalın həcmi 50%-dək azalıb. Böhranın davamlı olması orta müddətli dövrdə ekosistemdə 28 milyard dollarlıq investisiya kəsiri yarada bilər. Bu da maliyyəyə çıxış imkanlarının azalmasına səbəb olacaq. Birləşmiş Ştatların CB Insight platformasının hazırladığı hesabata görə, qlobal pandemiya fonunda Asiyada özəl şirkətlərin maliyyələşdirilməsi ləngiyəcək. Digər bir araşdırmada isə Birləşmiş Ştatların startup bazarında çalışan 6000-dən çox insanın işsiz qaldığı müəyyən edilib. Startupların ən çox qurulduğu ölkələrdən olan Sinqapurda 20 min işçinin işlərinin risk altında olması mətbuatın gündəmindədir. Ümumilikdə yeni sahibkarların cəmi 41%-i böhranla doğru mübarizə apara bilir. Bu da əksər sahibkarlıq növlərinin və onların əmək bazarında mövqeyini sual altına alır. Startuplara fəaliyyətini izləyən CB Insights-a görə 2020-ci ilin ilk 3 ayında maliyyələşmə problemi son 10 ilin ən yüksək həddinə çatıb. Lakin bu dövrdə inkişaf dinamikasını nümayiş etdirən istiqamətlər də var. Kataloqa pərakəndə satış, logistika, kənd təsərrüfatı və qida, əmlak sektoru, istehsalçılar və tibb sektoru daxildir. Azərbaycanda international delivery şirkətləri də artıq fəaliyyət göstərirlər. Bunun yanında yerli şirkətlər də var. Yəni, yerli şirkətlərin çox böyük büdcəli international şirkətlərlə rəqabət eləməyin əslində elə də asan deyil. Çünki digər şirkətlərin büdcələri böyükdür, komandaları böyükdür. Onlar artıq hansısa bir neçə ölkədə uzun müddətli fəaliyyət göstərirlər. Onlarda artıq oturmuş bir sistem var, bir proqram təminatı artıq tam işlək vəziyyətdədir. Amma startuplar bunu, yerli startuplar bunu yeni başlayırlar. Səhv deməzdim, amma ki, belə bir fikir formalaşıb ki, bazarda ilk kimdirsə o ən yaxşıdır və ilk olmaq çox yaxşı bir şeydir. Bu həmişə yaxşı şey deyil. Bəzən yaxşı bir şeydir, bəzən bazarı öyrətmək üçün çox böyük çətinlikləri olur ilk firmanın. Xarici bir rəqibin və yaxud da heç xarici olmasın, yerli bir rəqibin bazarda olmağı ikinci bir şirkət üçün, üçüncü bir şirkət üçün, növbəti bir şirkət üçün elə də böyük problem deyil. Çünki böyük şirkətlər bazarı öyrədirlər. İnsanlarda o istifadə
belə deyirlər, user experience-i qazandırırlar, öyrəşdirirlər onlar. International firmalar çatdırılma sahəsində işləyənlər ölkənin və yaxud da şəhərin hər yerində işləmirlər. Şəhərin hansısa bir regionunda işləyirlər. Yerli şirkətlər bunu daha böyük zonalara çatdırılma eləyərək üstünlüklərini göstərə bilərlər. Covid-19 biznes sektoruna mənfi təsir etsə də, yeni yanaşmalara şərait yaradıb. Problemin həllinə yönələn startaplar üçün çatdırılma xidmətində innovativlik fürsətə çevrilib. Qida çatdırılması biznes modeli Avropa, Amerika, Asiya və Yaxın Şərq bazarlarında sürətlə məşhurlaşır. Taksi şirkətlərinin biznes şaxələnməsi prosesi zamanı adətən qida çatdırılması xidməti də işə salınır. Uber Eats, Bolt Food bazarın ən yaxşı nümunələrindən hesab edilir. Bolt Food'un ölkəmizdə rəqiblərindən Volt da böhran dövrünü fürsətə çevirə bilib. Estoniya və Finlandiya şirkətləri Azərbaycanda çatdırılma xidmətində dominantlıq uğrunda mübarizə aparır. Estoniya şirkəti olan Bolt'u 2013-cü ildə startapçı Markus Willing təsis edib. Startap yeni yarandığı vaxtlarda M-Taxo, daha sonra isə Avropa bazarına çıxdıqda Taxify adlandırılır. Böyük auditoriyada məhz bu adla yığılıb. Startap ilk böyük investisiyasını 2016-cı ildə alıb. Estoniya və Finlandiya sahibkarlarından cəlb edilən vəsait 2 milyon dollar olub. 2018-ci ildə şirkət artıq Londonla yanaşı Paris, Lissabonda da fəaliyyət göstərməyə başlayıb. 2018-ci ilin mayında startapın ümumi sərnişinlərinin sayı 10 milyona çatır. Həmçinin Taxify 2018-ci ilin mayında investisiya raundunda Daimler, Didi Jackson kimi böyük şirkətlərdən 175 milyon dollar həcmində sərmayə əldə edir. İnvestisiya cəlbi startapı 1 milyard dollarlıq unicorn şirkətə çevirir. 2019-cu ildə isə Taxify şirkətinin adı Bolt olaraq rebranding edilir. Həmin ilin fevral ayında Bolt 25 milyon sərnişin sayına sahib olur. Hazırda şirkət 41 ölkə, 191 şəhərdə fəaliyyət göstərir. 2019-cu ilin avqustunda rebranding olunan Bolt şirkəti çatdırılma xidmətini yanvar ayından Bolt Food adı ilə bazara daxil edib. Hazırda Bolt Food 5 ölkədə fəaliyyət göstərir. %100% bu böhran dövründən də çox böyük şirkətlər çıxacaq. Bu böhran dövründə belə nəyinsə, hansısa startapların və yaxud hansısa bizneslərin böyüməyinin ən böyük səbəbi ondan ibarətdir ki, dünyadakı bütün şərtlər dəyişir. Ona görə indiyə qədər işləyən bizneslər tez özünü o şərtlərə uyğunlaşdırmalıdır və yaxud da yeni bir biznes tez o şərtlərə uyğun nəsə yaradıb, yəni bu fürsətdən istifadə etməlidir. Ona görə böhran dövrü həmişə eyni vaxtda da fürsət dövrüdür. Şirkətlər bunu fürsət olaraq istifadə etməlidir. Artıq hansısa proseslərini otuzdurmalıdırlar, digitalın üstündə istifadə edərək, digital toolları istifadə edərək prosesləri otuzdurmalıdırlar ki, bu pandemiyadan fürsət kimi istifadə eləsinlər. Bu normaldır ki, həmişə sizdə tutaq ki 10 nəfərə xidmət verirdinizsə və bir gün elə bir şey baş verir ki, siz 100 nəfərə xidmət verməli olursunuz. Burada keyfiyyət təbii ki aşağı düşəcək və hansısa texniki problemlər öz əksini tapacaq. Amma əsas məsələ odur ki, bunu qısa bir müddətdə həll eləmək. Tez siz 100 nəfərə xidmət verən bir şirkətə çevrilməlisiniz, bunun üçün nələrsə eləməlisiniz və s. Yəni bu prosesi sürətlə həll eləmək lazım. Əgər insanlar bir gündə əvvəlkindən çox daha o xidməti almağa başladığı müddətcə orada problemlər yaşanacaq. Odur ki, bu pandemiyaya biz xüsusilə bizneslər olaraq, startaplar olaraq, bizneslər olaraq bir fürsət kimi baxmalıyıq. Biz bu son bir neçə ayda qət elədiyimiz yolu əslində 3 illik, 5 illik bir yol idi. Biz bunu 2 aya, 3 aya qət elədik. Bu, mən bir də qeyd etmək istəyirəm ki, həm dövlət sektorunda belədir, həm özəl sektorda belədir. Dövlət xidmətlərinin nə qədərini çox sürətlə onlayna keçirtdi. Eyni şəkildə şirkətlər, bizneslər onlayn xidmətləri artırdılar. Bu collaboration tools deyirik, hansı ki
Zoom olsun, ortaq paylaşım bir faylın üstündə bir neçə nəfərin işləməyi olsun. Yəni bunun kimi onlayn digital toolların istifadəsi bizdə son dövrlərdə o qədər artdı ki, bunlar hamısı bir fürsətdir. Bunları istifadə eləyib biz bundan sonra bu alışqanlıqlarımızı həmişə istifadə eləmək. Pandemiya qutarandan sonra da bu öyrəndiklərimizi gərək istifadə eləyək ki, dünya ilə başa-baş rəqabət eləyə bilək.